Qarabağ Cütün favoritidir. Bu komandanı Zagreb Dinamosu ilə müqayisə edə bilərəm. Eyni səviyyəli kollektivlərdir. Ən böyük üstünlükləri baş məşqçinin heyətdə böyük dəyişikliklər etməməsidir. Qarabağ haqqında mediada o qədər yazırlar ki, bizim meydana çıxmağımıza ehtiyac qalmır. Rəqib futbolçulardan Qara Qarayevi qeyd edə bilərəm. Onun oyununu çox bəyənirəm. Təəssüf ki, o bizdə deyil. Lakin ümid edirəm ki, Qarabağla 3-cü duel bizim üçün uğurlu olacaq. Salamlar, vaxtınız xeyir olsun əziz tamaşaçılar. Bura mərkəzi arenamız Tofiq Bəhrimov adına Respublika stadionudur. Hər biriniz üçün, futbolumuz üçün doğma məkan və ölkəmizi UEFA Çempionlar Liqasında təmsil edən Qarabağ komandası bugün ikinci təsnifat mərhələsində Moldovanın Şerif Tiraspol kollektivi ilə üz-üzə gəlir. Geri götürmə, Ozovic, qüvvətli zərbə, Çelandikin üzərindən yerər top. Qapı istiqamətində ilk zərbə Filip Ozovic. Gabriel Boban. İrəldə Viryan Parra. Kontrola Maksim Medvedev. Bravo. Topun hətta qapı xəttindən çıxmasına da imkan vermədi. Qarabağın kapitanı. Bir başa ötürmə Xani Romero istiqamətində. Romero ilə Xalama. Nikola Balakin hansı qərar qəbul edəcək? Penalti. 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 Matic! Hesab açılır! Tofiq Bəhrimov Respublika stadionunda Qarabağ futbolçuları önə keçirlər. Uroş Matic! Qarabağın heyətində ilk golü bax belə vurur. Topu itirir və rəqibin əks hücumuna səbəb olur bu. Qırmızı bələqə! Anatoliy Abank! Qırmızı vərəqə ilə cəzalanır. Bədavi Hüseynov ciddi xəsarət aldı bu epizodda. Bu cür oynamaq, əgər hakimin iki qırmızı vərəqə göstərmək ehtimalı olsaydı, belə bir imkan olsaydı, bu iki qırmızı vərəqəli epizod idi. Nəinki bir qırmızı vərəqə. Kamerunlu hücumçu meydandan kənarlaşdırılır görüşün 38-ci dəqiqəsində. Rəqib 10 nəfərlə mübarizə aparacaq. Pozovic küncdən zərbə ilə topu ilə daxil edir. Ötürmə cəmi meydançasına Maksim Medvedev qüvvətli zərbə idi, amma zərbə idi ancaq. Rəqib müdafiəçi bu zərbənin qarşısını kəsdi, geriyə isə təkrar zərbəni dəqiq endirə bilmədi. Əvəzləm olacaq Şerif komandasında. Və oyun əvvəlində adından bəhs etdiyim futbolçu meydana daxil olacaq. Frank Castagnada kifayət edər. Məhsuldar futbolçudur Castagnada. İntili futbolçu hərəkini gözləyir indi. Hoş Matic ilə oynadı. Matic. Abdullah Zubir. Zubir cəmi meydançası ötürmə qapı qarşıya alır. Zərbə və gol! Castagnada topu saxlayır. Frank Castagnada'nın qüvvətli zərbəsi və Şerif Fərqaz olur. Frank Castagnada oyuna daxil olduqdan sonra çox fəal idi və 78-ci dəqiqədə Fərqaz aldır. Frank Castagnada sağ tərəfdə. Keçdi Donald Geriyeni. Castagnada ötürmə cərbə meydançasına və vəxtimiz gətirir həqiqətən də, vəxtimiz gətirir. Müdafiədə Qadzev boşluq tapıb zərbə edilməyə hazır idi. Əməlli başlı baş ağrısı olub Frank Castagnada. Canlı şəkildə davam etməyə də baş məşqçi qapçının da cərbə meydançasına daxil olmasını istəyir. İki belə Şerifin qapçısı da artıq Qarabağın cərbə meydançasındadır. Qara Qarayev topu zorlaşdırır və Nikola Balakin 90 dəqiqəni başa çatdırır. Əziz tamaşaçılar, Qarabağ komandası Çempionlar Liqasının ikinci təsnifat mərhələsində bu dəfə Şerifi məğlub edir
Üçüncü duelden de bu komandayla üçüncü duelden de Azerbaycan şampiyonu galiba ayrılır. 2-1 hesaplı qələbəyə təbrik edirik Qarabağ azarkeşlərini və komandamıza Azərbaycan çempionluğa üçüncü mərhələdə də uğurlar arzulayırıq. Zəfər yürüşünün davam etməsini diləyirik.